Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov, Prezident İlham Əliyevin Yeni Biləcər Lokomotiv Deposunda yaradılan şərait barədə məlumat verdi. Son illərdə Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə iqtisadiyyatın şaxələndirilməsi, yerli neft sektorunun inkişafı, digər sahələrdə olduğu kimi nəhəng infrastruktur və nəqliyyat layihələrinin icrası istiqamətində də çox böyük işlər görülüb. Xüsusilə qeyd etmək lazımdır ki, bütün bu işlər dünyada davam edən pandemiya və iqtisadi maliyyə çətinlikləri fonunda həyata keçirilir. İcra olunan layihələr arasında Azərbaycanda dəmir yolu nəqliyyat infrastrukturunun inkişaf etdirilməsi və təkmilləşdirilməsi, dəmir yollarında hərəkətin idarə edilməsi prosesinin müasir səviyyəyə çatdırılması, dəmir yolu nəqliyyat vasitələri parkının müasirləşdirilməsi və bu sahənin maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində görülən işlər də böyük önəm daşıyır. Bu işlər Qərb, Şimal-Cənub nəqliyyat dəhlizlərinin qovuşduğu məkan kimi Azərbaycanın regionda rolunu və yerini daha da möhkəmləndirir. İqtisadi və nəqliyyat logistika potensialının əhəmiyyətli dərəcədə artırır. Dəmir yolu infrastrukturunun müasirləşdirilməsi baxımından Yeni Biləcər Lokomotiv Deposu da mühüm rol oynayacaq. Depoda lokomotivlərin texniki baxışı və təmiri aparılacaq. MDB məkanında ilk dəfə Azərbaycanda yaradılan bu cür deponun istifadəyə verilməsi 4-cü sənaye inqilabına keçidlə bağlı atılan addımlardan biridir. Deponun üzərində günəş panelləri quraşdırılıb, alınan enerji elə depoda da istifadə edilir. Burada zəruri infrastruktur yaradılıb, dünyanın aparıcı şirkətlərinin istehsal olunan müasir avadanlıq quraşdırılıb. Deponun tikintisi 50 ədəd dəyişən cərəyanla işləyən lokomotivlər üçün 2 ədəd Biləcər və Gəncə lokomotiv deposunun tikintisi layihəsi çərçivəsində həyata keçirilir. Yeni depoların nəzərdə tutulduğu 40 ədəd dəyişən cərəyanlı yük lokomotivi və 10 ədəd ikili elektrik təchizat sistemində işləyən sərnişin lokomotivi dünyanın aparıcı şirkətlərindən sifariş edilir. 28-ci yük onu sərnişin lokomotivi olmaqla 38 müasir Alstom lokomotivi artıq Azərbaycana gətirilir. Ümumilikdə bu deponun istifadəyə verilməsi enerji resurslarının qənaətinə, istismarının asanlaşmasına, qatarların hərəkət sürətlərinin artırılmasına və nəticə itibarilə yük və sərnişin daşımalarında səmərəlilik göstəricilərinin yaxşılaşdırılmasına, lokomotivlərin gücünün çoxalmasına imkan yaradacaq. Depoda xarici ölkələrdə təlim keçmiş 150-yə yaxın yüksək ixtisaslı işçi çalışacaq.